Rusiya həbsxanasında Azərbaycanlı biznesmen dünyasını dəyişib. Xəbər verilir ki, hadisə Tomsk həbsxanasında qeyd alınıb. Orada saxlanılan 58 yaşlı Çingiz Nurəddin oğlu Əsgərov vəfat edib. Onun xəstəlikdən öldüyü bildirilir. Qeyd edək ki, Çingiz Əsgərov əvvəllər biznes fəaliyyəti ilə məşğul olub. Onun Bakıda və Rusiyada restoranları olub. 2008-ci ildə Rusiyada həbs edilən Çingiz Əsgərov 18 il müddətini azadlıqdan məhrum edilib. Cəzasının 15 ilini geridə qoyan Çingiz Əsgərovun yaxında həbsdən çıxması gözlənilirdi. Çingiz Əsgərovun nəşi yaxın günlərdə Azərbaycana gətirilərək doğulduğu Səlyan rayonunda torpağa tapşırılacaq. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.